axşamınız xeyir. Mart ayının 6-sını olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gündüz bəzi dalğa rəzlərdə qısa müddətli yağıntılı olacağı, qar yağacağı ehtimalı var. Gecə və səhər ara bir duman olacaq, mülayim şərq küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvanda temperatur gecə 3 dərəcə, Şaxtadan 2 dərəcədək isti, gündüz müsbət 10-15 dərəcə arasında dəyişəcək. Şərqi və Qərbi Zəngəzurda hərarət gecə 0-5 dərəcə Şaxta, gündüz 5-10 dərəcə istini göstərəcək. Göyçə mahalında gecə 1-2 dərəcə Şaxta, gündüz 2-6 dərəcə isti olacaq. İrəvanda termometrlər gecə 1-4, gündüz 9-13 dərəcə istini göstərəcək. Qarabağda gecə 0-5 dərəcə Şaxta, gündüz 4-9 dərəcə isti olacaq. Mərkəz ara rayonlarında havanın temperaturu gecə 1-6, gündüz müsbət 7-12 dərəcə arasında dəyişəcək. Şəki Zaqatala bölgəsində gecə 1-5, gündüz 10-14 dərəcə isti olacaq. Dalğ Şirvanda termometrlər gecə 1-3, gündüz 9-13 dərəcə istini göstərəcək. Quba Xaçmaz bölgəsində gecə 1-5, gündüz 10-15 dərəcə isti olacaq. Lənkəran Astara bölgəsində hərarət gecə 1-4, gündüz 10-14 dərəcə isti arasında dəyişəcək. Qazax Tovuz Zaqatalada havanın yağıntısız olacağı gözlənilir. Lakin gündüz bəzi dalğ rəzlərdə az yağıntılı olacağı ehtimalı var. Gecə 2-6, gündüz 11-16 dərəcə isti olacaq. Daşkəsən Qədəbəydə sinoptiklər gecə -1-4, gündüz 2-6 dərəcə isti olacağını vəd edirlər. Şəmkir Samox Göranboy Naftalanda gecə 2-6, gündüz 12-16 dərəcə isti olacaq. Göygöldə temperatur gecə 0-1, gündüz 4-9 dərəcə istini göstərəcək. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub küləyi gündüz bəzi yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 2-5, gündüz 8-13 dərəcə istini göstərəcək. Gəncə şəhərində havanın yağmursuz olacağı ehtimal olunur. Gecə 5, gündüz 14 dərəcə isti olacaq. Hava haqqında məlumatda xəbər tutduz. Gününüz xeyirli, işiniz avanda olsun. Sağ olun, salamat qalın.